Salam hörmətli izləyicilər, hər kəs xoş gördük. 3 iyul 2024-cü il, gördünüz bu qara yanıb alalı mal satılır. Mal sahəm dediyinə görə, ay yarımda doğub, altındakı gördüyünüz bu qara bala buzov dişidir, yəni dişi bala inandı. Gün ərzində mal sahəm dediyinə görə 3 əmcəyindən təmiz 10 litr süd verir, 1 əmcəyin bala əmir. 3 əmcəyindən isə təmiz 10 litr süd verir. Buyurub baxa bilərsiniz. Mal sahibi deyir, bu malın qiyməti 2900 manatdır. Real alıcı olsa, təbii ki, aşağı yeri var. Hər kəsdə xahiş edirəm, real alıcılar əlaqə saxlasın və hər kəsdən xahişim odur, videoları axıra qədər baxın, like verin.